Hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl və hamınızın axtardığı tam şəxsi tikili əla bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev tam şəxsi yaşama məqsədi üçün inşa olunub, qoşa daşla inşa olunub və bildirmək istədim ki, yəni tikintidən anlayışı olan insanlar, yəni gəb evin daha da yaxından şahidi ola bilər, çox keyfiyyətli tikilmiş bir evdir. 6 qarajlı bir layihədir. Gördüyünüz kimi həyətan sahəsi bu formadadır. Həyətan sahəsinə 2 maşın tam sərbəst və rahat şəkildə daxil ola bilər. Gördüyünüz kimi həyətdə bu dağaz güləşmək üçün yer qoyulub. Alt hissəsi qarajlıdır. Və bunun da nəzərə çatdırmaq istəyirəm ki, yəni ev tam şəxsi yaşan məqsədi üçün tikilib. Evin yəni təməli, fondamenti 80-in 90-ıdır. Gördüyünüz kimi alt hissə bax bu formadadır. Dəyərliz izləyicilərimiz, çox keyfiyyətli tikilmiş bir evdir. Ümumilikdə qoşa daşlandı. Bax bu formada 6 səsində otaqlarıdır. Yəni evin tikintisi zamanı hər bir şey nəzərə alınmış. Bax görürsüz ki, fundament kürsüdən sonra tolatılıb. Daha çox burada vaxt itirmirəm. Yəni bir çoxlarınız bu layihələr məlumdur. Həyətyanı sahəsi ümumilikdə ev 2 sot torpaq sahəsində inşa olunub. Geniş həyətyanı sahəsi var və marşrut təyinəcəklər yəni də yəni 400 metr aralığa yerləşir. Dəyərliz deyəcəyimiz daha çox vaxt itirmədən evin hissəsini sizlərə tanış edəcəyəm və bunu da bildirmək istəyirəm ki, evin yəni kommunalları daimidir. Qaz, su, işıq, yəni bunların hamısı var və masajın ən hündür, ən gözəl yerində yerləşir. Həyətində orda kanalizasiya, moika yer qoyulub ki, yəni istəyə görə orda bulaq çəkmək mümkündür. Və dəyərliz deyəcəyimiz bunu da bildirim ki, gördüyünüz kimi evin bu formada planşatqası var. Çox gözəl, hündür bir yerdədir ə və videonun sonunda sizə göstərəcəm evin su çəninə qədər qoyulub. Deməli daxil oluruq evin içinə. Bu formada dəhlizidir. Geniş dəhlizi var da bizəcəyimiz. Burada hamam və sanitari qovşaqlar ayrı-ayrılıqdadır. Baxın, burada otaqdır bu formada. Və burada sanitari qovşağıdır gördüyünüz kimi ayrı-ayrılıqda. İkisi də yəni ayrılıb dəhlizi çox genişdir. Dəyərləndirəcəyimiz. Dəhliz genişdir. Burda evin birə bir otağıdır. Bu formada yataq otağıdır. Otaqların ölçüləri e, yaxşıdır, normaldır. Deməli, burda birə bir, -bir növbəti yataq otağıdır. Gördüyünüz kimi bu formada növbətçi otağıdır. Dəyərlilər izləyəcəyimiz bir daha nəzərə çatdırım ki, ev tam şəxsi tikidir. Baxın, burada da yenə yəni, də qonaq otağıdır bu formada. Ümumilikdə evin, yəni üst yaşayış hissəsi 85 kvadratmetrlidir. Və bunu da bildirəm ki, çox geniş evdir, gözəl evdir. <coughs> Qiymətini Ə e, sizə də qeyd etdim ki, qiyməti 57.000 manatdır. Real alıcılara qiymətdə endirim olunacaq. Dəyərlisiz də edəcəyimiz, həm evin, həm torpağın kupçası var. Yəni bu ev ipotekiyə də yararlıdır. Çox əla bir təklifdir. Yararlanmağa tələsin. Bax buradan gördüyünüz kimi də kreşə çıxış qoyulub. Qiymət barəsində, yəni evin sahibi ilə razılaşmaq mümkündür. Bizə də üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.